Gənclər və İdman Nazirliyində Azərbaycanın güllə atıcısı Ruslan Lunyovun Hindistanda keçirilən Dünya Kubokunda bürünc medal qazanması ilə bağlı mətbuat konferansı keçirilib. Konferansda çıxış edən Nazirliyin İdman Şöbəsinin müdiri Fərid Mansurov atıcılıq idman növünün ölkəmizdə zəngin ənənələrə malik olduğunu bildirib və idmançımızın Dünya Kubokundakı çıxışını yüksək qiymətləndirib. Ruslan Lunyov İslam Həmrəyliyi oyunlarına hazırlaşdığını və bu yarışda da yüksək nəticələr əldə edəcəyini inandığını söyləyib. Qeyd edək ki, Ruslan Lunyov bu nailiyyətə 25 metr məsafəyə atəş açma yarışlarında nail olub.